Yəni Mət bəy, əslində beynəlxalq təşkilatların Azərbaycan hakimiyyətinin repressiyalarına münasibəti çox dözümlüdür. Lazım olduğundan daha çoxdur. Mən elə bu gün də məsələn ATƏT nümayəndələrlə bu barədə danışdım. Hesab edirəm ki, əslində balaca bir ölkədə 258 siyasi məhbus varsa, 5 ildir sərbəst toplaşma azadlığı tam qadağan edilibsə, ölkədə azad mətbuat tam məhv edilibsə, beynəlxalq təşkilatların mövqeyi əslində daha sərt və adekvat olmalıdır. Nəyə görə hələlik biz bu adekvat münasibəti görmürük beynəlxalq təşkilatlardan? Mənim bildiyim qədər beynəlxalq təşkilatların əksəriyyəti regionda sülhə nail olmağı birinci prioritet kimi görür. Və belə deyək də, Azərbaycan hakimiyyətinə bəhanə vermək istəmirlər ki, prosesdən yayınsın və ona görə də bəzi məsələləri hələ də görməzliyə vururlar, sərt reaksiyalar göstərmirlər. Bəlkə də siyasi məhbuslarla bağlı konkret sanksiya mərhələsinə keçilməməsi də bununla əlaqədardır. Amma demək istəyirəm ki, əslində olmalı olduğundan yumşaqdır münasibət və biz buna görə tənqid edirik beynəlxalq təşkilatları. Açıqı hesab edirik ki, beynəlxalq təşkilatların mövqeyi daha sərt və prinsipial olmalı idi Azərbaycanda baş verənlərə. Amma Azərbaycan hakimiyyəti öz repressiyalarında o qədər hədləri aşır, o qədər ağ eləyir ki, artıq o səbirlə bütün bu prosesi müşahidə edən, vaxtaşırı narahatçılıq bəyanatı verən beynəlxalq təşkilatlar da artıq dilə gəliblər. Bəli, mən Facebook səhifəmdə Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin açıqlamasına istinad eləmişdim. Avropa Birliyinin rəsmi təmsilçisi X platformasında, sosial şəbəkədəki yazısında Azərbaycanda, baxın ha, başqa vaxtı bizdə güya mentalitetimiz qadınlara xüsusi, xoş münasibəti tələb edir bizdən. Güya Azərbaycan mentalitetinə görə qadınlara xüsusi hörməti olmalıdır. Amma belə deyək, o anti-Avropa mövqeyində olan Azərbaycan hakimiyyətinin təmsilçiləri Azərbaycan Avropalıları həm də bu mentalitetdən kənar mövqeyə görə bir qayda olaraq ittiham edirlər. Amma indi Avropa İttifaqının paradoksa baxın, nümayəndəsi məhz Azərbaycanlı qadınlara, qızlara olan münasibətdən dəhşətə gəldiyini vurğulayıb, həmin ard-arda tutulmuş 3 nəfər gənc jurnalist xanımla əlaqədar olaraq, xüsusilə də onların şüşə qəfəsə salınması, onlarla bağlı məhkəmə qərarının konvoy tərəfindən ləğv edilməsi. Baxın görün biz hansı ölkədə yaşayırıq. Deməli, vəkil vəsadət verir ki, Sevinc Vaqif qızı, Abzas Medianın baş redaktoru şüşə qəfəsdən çıxarılsın, vəkillə yanaşı otursun. Hakim göydən necə bir, belə deyək də, bir bilmirəm hansı mesaj gəlir ona, götürür, qərar verir, vəsadəti qəbul edir. Bu məqamda konvoy, mühafizəçi deyir, mən sizin qərarla hesablaşmıram, mənə öz rəisim deməlidir. Həmin o mühafizənin rəisi gəlir, deyir ki, biz bu qərarla razılaşmırıq. Və məhkəmə heyəti məcbur olub öz qərarını geri oxuyur. Və bunu Avropa da görür, dünya da görür. Və ona görə də Avropa İttifaqının rəsmisi yazmışdı ki, mən gördüklərimdən dəhşətə gəlirəm. Və mən hesab edirəm ki, bu artıq yeni bir mərhələnin siqnalıdır. Və həm də buna tək bir, belə deyək də, bir səfirin açıqlaması kimi baxmaq lazım deyil. Çünki bu günlərdə biz gördük ki, Avropa Parlamenti də Azərbaycandakı 7 fevral prezident seçkilərinə müşahidəçi göndərməkdən imtina elədi. Həm də baxın, təkcə imtina eləmədi. Həm də xüsusi qərar verdilər ki, Avropa Parlamentindən heç kimin özbaşına gedib Azərbaycandakı seçkiləri müşahidə eləmək səlahiyyəti yoxdur. Bunu niyə görə yazdılar? Bilirsiniz, Azərbaycan hakimiyyətinin bu korrupsioner mahiyyətini bilirlər. O çürük diplomatiyası ilə, belə deyək də, o nəfsi içi olan Avropalı deputatları necə satın alma bilmə bacarıqlarını bildiklərinə görə narahat olublar ki, burada 600-700 deputat var, hamıdan belimiz bağlı deyil. Birdən satın alıb apararlar, orada bəyanat verdirərlər ki, demokratiyaya doğru bir addım irəli gedib Azərbaycan. Onun olmaması üçün xüsusi qərar veriblər ki, Avropa Parlamentindən heç kim gedib müşahidəçiliyi həyata keçirə bilməz. Deməli, yeri gəlmişkən, bu bizim siz müşahidə eləmədən nə biləcəksiniz ki, Azərbaycanda seçkilər demokratik olmadığı kimi primitiv bizə sual verənlərə də cavabdır. Bəs Avropa Parlamenti necə biləcək? Görürsünüz, Avropa Parlamenti də bizimlə eyni qərarı verir. Boykot eləyir. Gəlmir seçkiləri müşahidə eləməyə və bunu üzvlərinə qadağan eləyir. Gördünüzmü? Bitənin ən demokratik və ən güclü təşkilatı. Demək, artıq Azərbaycandakı repressiyalar, seçki saxtakarlığı dünyanı yavaş-yavaş danışdırır.
Həmin Avropa Parlamenti sentyabrın əvvəllərində Quba Dibadoğlu və digər siyasi məhbuslarla bağlı özünün qətnaməsində Azərbaycana sanksiyalar qəbul edilməsində anons etmişdi. Amma sonra nə oldu? Bu 19 sentyabrda Qarabağda bizim antiterror hərəkatı həyata keçirildi. Oradakı o qondarma qurum təfsilah edildi və gündəm dəyişdi. Azərbaycan hakimiyyəti də çox ustalıqla çalışır ki, Qərb tərəfindən ona sanksiya tətbiq olunacaqsa, qoy bu sanksiyalar Qarabağ mövzusunda olsun. Onda rahat olur bunu xalqa təqdim eləmək ki, biz milli mövqədiyik, hansısa ermənipərəst qüvvələr bizə qarşı sanksiya tətbiq elədilər və ona görə də o mövzuda çalışırlar ki, yayınmasınlar, oradan sanksiya düşsünlər. Amma bizim yanaşmamız nədən ibarətdir? Baxın, bu günlərdə, elə bilən, demək, ya da iki gün öncə, Fransa Senatı Azərbaycan hakimiyyətinə qarşı, Azərbaycana qarşı sanksiyalarla bağlı bir qətnamə qəbul elədi. Biz Fransa Senatının həmin bu qətnaməsini, Azərbaycana sanksiyalara çağıran qətnaməsini ədalətsiz sayırıq. Çünki orada Azərbaycan hakimiyyəti siyasi repressiyalarına görə yox, seçkiləri saxtalaşdırdığına görə yox, korrupsiya ilə məşğul olduğuna görə yox, güya Qarabağa təcavüz elədiyinə görə sanksiyaya məruz qalmağa deməli çağırılırdı. Azərbaycan Qarabağa necə təcavüz edə bilər ki, Qarabağ Azərbaycanın öz parçasıdır. Azərbaycan öz ərazisində olan qanunsuz silahlı dəstəni tərksilah eləyib və heç oradan cəmaatı qovmayıb da. Erməni əhali özü tərk eləyib Qarabağı. Ona görə də Fransa Senatı bugün bu qərarı verib, sabah bir başqası da versə, Qarabağ mövzusunda, Ermənistanla münaqişə mövzusunda, erməni lobbisinin, diasporasının istəyi əsasında Azərbaycana qarşı həmin bu sanksiya istəklərini ədalətsiz və qərəzli sayırıq. Biz buna qarşıyıq, açıq bunu ifadə edirik. Azərbaycan hakimiyyətinə qarşı sanksiya Azərbaycana yox, Azərbaycan hakimiyyətinə həm də ünvanlı, konkret vəzifəli şəxslərə qarşı sanksiya olmalıdır mı? Bəli, olmalıdır. Nəyə görə? İnsanları qanunsuz olaraq azadlıqdan məhrum elədiklərinə görə, işkəncəyə məruz qoyduqlarına görə, korrupsiyaya görə, seçki saxtakarlığına görə olmalıdır bu sanksiyalar. Bunu eləyirsinizsə, eləyin. Yox, əgər erməni lobbisinin sözü ilə, erməni diasporasının istəyi ilə Azərbaycana qarşı ədalətsiz mövqeydən çıxış eləyəcəksinizsə, o zaman mən buradan həmin deməli hələlik elə Fransa dövlətinin rəsmilərinə müraciət eləyirəm, sabah kimsə bu fikrə düşsə, onları da xəbərdar eləyirəm ki, o zaman siz təkcə öz obyektivliyinizi və Avropa dəyərlərinizi erməni lobbisinin və diasporasının maraqlarına qurban vermiş olmursunuz. Həm də Azərbaycandakı rejimin anti-Avropa, anti-Qərb ritorikasına dəstək vermiş olursunuz. Baxın, Azərbaycandakı rejim sizin belə səhv hərəkətlərdən maksimum istifadə edir ki, Azərbaycan xalqını, əslində Azərbaycan xalqının seçimi olan Avro-inteqrasiyadan yayındırsın. Ona görə də siz də zəhmət olmasa məsuliyyətli olun, siyasətlə məşğul olursunuz, məsuliyyətlə bu işlə məşğul olun. Azərbaycana qarşı belə qərəzli qərarlar vermək səhvdir. Azərbaycanın Avro-inteqrasiyasına zərbə vurmaqdır. Azərbaycan xalqının Avropa seçiminə zərbə vurmaq deməkdir. Burada güya bəyənmədiyiniz rejimin mövqeyini möhkəmləndirmək deməkdir. Ona görə də mən də sizin bu sualınızla qədər yekunlaşdırıb demək istəyirəm ki, bəli, Azərbaycan hakimiyyəti həqiqətən də bir tərəfdən böyük savaşın yaxınlığındadır, ətrafımızda, böyür başımızda savaş təhlükəsi var. O bir tərəfdən də sanksiyaların təhlükəsi tam realdır Azərbaycanla bağlı. Amma bu sanksiyalar gərək Azərbaycanda olacaqsa siyasi məhbuslarla bağlı, insan hüquqlarının, azadlıqlarının pozulması ilə bağlı olsun. Yox, əgər erməni lobbisinin, diasporasının istəyi ilə Azərbaycana qarşı qanunsuz şəkildə, ədalətsiz şəkildə sanksiyalar olacaqsa, biz bu mövqeyə qarşı olacağıq və mən mövqeyimi bəri başdan da ifadə edirəm və hər fürsətdə bunu qərb diplomatlarına da çatdırıram ki, bu səhvi etmək olmaz.